imtahanın çətin və ya asan olması sənin universitetə daxil olmağına heç bir təsiri yoxdur. İzah edeyim. Təsəvvür et ki, imtahan asan da olur. Yəni asan da olsaydı. Onda belə insan adları yazmışam, 5 dənədir. Bu 600 yığıb, bu 650 yığıb, bu 590 yığıb, bu 550 yığıb, bu 500 yığıb. Və hamısının istəyi tipdir. Gedirlər, kodlaşdırmada tip yazırlar. Tip nə edir universitetdə? Tip universitet deyir ki, məsələn, mənə 50 dənə uşaq lazımdır. Götürür kim yazıbsa, onların 50 dənəsini yuxarıdan aşağı seçərək yazır. İndi gəlin imtahan çətin olsaydı. İndi imtahan çətin olub, gördüyün kimi hamı batırıb. Biri 550 bal yığıb, biri 600 bal yığıb, biri nə bilim 540 bal yığıb, biri 500 yığıb, biri də 450 yığıb. Hamısının 50 bal kəsmiş. Hamısı indi imtahan çətin olduğuna görə 50 bal kəsilib. Kəsildiyinə görə hamının balı aşağı yığıb. Yəni indi fərq məsələn deyir ki, Allah mən balım düşdü aşağı. İndi istəyir ki, imtahan asan olsaydı daha çox yığardım. Sən daha çox yığardın imtahan asan olsaydı. Amma Eltuna daha çox yığardı, Elvinə daha çox yığardı, Seymur'a daha çox yığardı və hamınızın hədəfi tibb olduğu üçün yekun tibbin balına, yəni universitet daxil olmanızın heç bir təsiri yoxdur. Ballar düşəcək aşağı. Burada ballar nə edir? Tibbin balı aşağı düşür. Burada da ballar nə edir? Yuxarı qalxmış olur. Yəni motivasiyanızı pozmayın, blok imtahanı hazırlaşın.